Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Avropa Şurasının jurnalistikanın qorunması və jurnalistlərin təhlükəsizliyinin təbliğ platforması illik hesabatını açıqlayıb. Hesabat gərginlik və münaqişə vaxtı mətbuat azadlığının qorunması adlandırılır. Hesabata görə ötən il dekabrın sonuna dək Avropa Şurası üzvləri ərazisində 56 jurnalist və media işçisi həbsdə olub. Həmin ölkə və ərazilər Azərbaycan, Rusiya Federasiyası, Ukraynanın Rusiya tərəfindən qanunsuz ilhaq olunmuş Kırım Yarımadası, Türkiyə və Böyük Britaniyada. Hesabatda deyilir ki, Azərbaycan hakimiyyəti ölkədə media azadlığının təmin olunduğunu desə də, bir sıra müstəqil və müxalif media saytlarının bağlanması bu ilin əvvəlində qüvvəyə minmiş yeni media qanunu bunun əksini deməyə əsas verir. Beynəlxalq Media və İnsan Haqları Təşkilatı Azərbaycan hakimiyyətini dövlətin media nəzarətini gücləndirə biləcək qanunu ləğv etməyə çağırıb. Hesabatda eyni zamanda deyilir ki, Azərbaycan Pegasus izləmə proqramından istifadə edir. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin yaydığı məlumata görə Azərbaycanın xeyrinə cəsusluq edən erməni hərbiçisi saxlanılıb. Ermənistan Milli Təhlükəsizlik Xidmətindən bildirilib ki, zabit Azərbaycan xüsusi xidmətləri tərəfindən cəlb edilib və əməkdaşlığa yazılı razılıq verib. O, kod adı və Rusiya Hərbi Akademiyasında birlikdə təhsil aldığı kurs yoldaşları və öz hissəsini rəhbər heyət haqda məlumat üçün 1400 dollar vəsait alıb. Bakının Qaradağ rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Bakı Ələt yolunda 1995-ci il təvəllüdlü İbrahim Əsəszadə idarə etdiyi Kavralet markalı avtomobili iki piyadanı vurub. Nəticədə piyadalar 1967-ci il təvəllüdlü Siyavuş Cəfərov və 1985-ci il təvəllüdlü Emil Qurbanov aldıqlar xəsarətlərdən yerindəcə dünyalarını dəyişiblər. İlkin araşdırma zamanı məlum olub ki, vəfat edən piyadalar magistral yolu kənarında dayanıblarmış. Belə ki, Siyavuş Cəfərov idarə etdiyi Mercedes markalı avtomobili magistral yolun 65-ci kilometrliyində saxlayaraq sərnişinlə birlikdə yerə düşüb. Bu zaman sürətlə hərəkət edən Kavralet onların ikisini də vurub və öldürüb. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır. Bakıda qan donduran olay belə ki, Samir Ağakərimov adlı şəxs 1 yaşlı oğlunu pəncərədən küçəyə atıb. Hadisə nəticəsində az yaşlı kəllə beyin travması alaraq xəstəxanaya yerləşdirilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə Samir Ağakərimov şübhəli şəxs qismində saxlanılaraq istintaqa təhvil verilib. O, Cinayət Məcəlləsinin 126.2.3-cü maddəsi ilə təqsirli bilinib. O ki, qaldı az yaşlının vəziyyətinə, anasının verdiyi açıqlamaya görə onun son vəziyyəti olduqca ağırdır. Körpə komadadır, gözlərini aça bilmir. Uşaq ayılıb, gözləri də çəpləşib, travma alıb. 4 dənə kəlləsi müyü sınıb, beyin sirkələri beynə qansıdır. Əməliyyat olmadı, ona da imkanı yoxdur. Rusiyanın Bryansk şəhərindəki iki neft ambarında baş verən yanğınlardan bir neçə gün sonra Rusiya-Ukrayna sərhəddində bir neçə silah-sursat ambarında da yanğınlar baş verib. Yerli hakimiyyət orqanları bildiriblər ki, Rusiyanın sərhəddə yerləşən 3 əyalətində silsilə partlayışlar baş verib. Belqrad vilayətinin qubernatoru Vyacheslav Gladkov Staraya Nidalovka kəndi yaxınlığında silah-sursat ambarında baş verən yanğının söndürüldüyünü, dinç sakinlərdən xəsarət alan olmadığını bildirib. Digər bir partlayış isə Ukrayna ilə həmsərhəd olan Kursk vilayətində baş verib. Vilayətin qubernatoru Roman Starovoyt deyib ki, çərşənbə günü səhər tezdən Kursk şəhərində partlayış səsləri eşidilib. O hesab edir ki, bu səslər hava hücumundan müdafiə sistemlərinin səsləri olub. Digər bir partlayış isə Rusiyanın Ukraynaya bitişik olan əyaləti Voronejdə baş verib. Məlumatlara görə burada iki partlayış səsi eşidilib. Araşdırma aparılır. Rusiya NATO ölkələrini vuracağı barədə xəbərdarlıq etdi. Buna səbəb isə Böyük Britaniyanın müdafiə naziri James Hepbeynin Ukraynanın Rusiyanı bombalamasına dəstəklədikləri barədə açıqlaması olub.
O deyib ki, Ukrayna ordusunun Rusiyanın infrastrukturunu hədəfə alan hücumlarını dəstəkləyir və bu hücumlarda Britaniya silahlarının istifadəsi tamamilə qanunidir. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova isə bildirib ki, Ukraynaya silah göndərən İngiltərə və digər NATO ölkələrindəki hərbi hədəflər vurula bilər. Nəinki hərbi hədəflər, eyni zamanda paytaxt Kiyevə qayıdan qərb diplomatlarının da bombalarla hədəfə alına biləcəyini də vurğulayıb. Zaxarova deyib ki, hərbi yüklərin logistikasını kəsmək üçün Rusiya NATO ölkələrindəki Kiyev rejimini silahla təmin edən hərbi hədəfləri də vura bilər. Böyük Britaniyanın baş naziri Boris Johnson Putinlə bağlı maraqlı açıqlamalar verib. Talk TV-yə danışan baş nazir bildirib ki, Putinin manevr etmək və münaqişəni dayandırmaq üçün hələ ki vaxtı var. Johnson deyib ki, Putinin gördüyü işlərə Rusiya vətəndaşlarının kütləvi dəstəyini, Rusiya mediasının Ukraynada baş verənlərlə bağlı açıq-aşkar diqqətsizliyini nəzərə alsaq, qəribə də olsa Putinin geri çəkilmək üçün imkanı var. O, eyni zamanda Putinin nüvə silahına əl atıb atmayacağı barədə sualı cavablandırıb və bildirib ki, Putin nüvə silahından istifadə etməyəcək. Qərbin sanksiya tətbiq etdiyi Rusiyanın ən böyük banklarından olan Gazprombankın vitse-prezidenti Igor Volobuyev Rusiyadan qaçaraq Ukrayna sıralarında döyüşməyə başladığını deyib. O, martın 2-sində Rusiyanı tərk etdiyini və Ukraynanın regional müdafiə qüvvələrinə qoşulduğunu açıqlayıb. Açıqlamasında o deyib ki, Rusiyanın ölkəmə etdiklərini bir küncdə oturub seyr edə bilməzdim. Daha sonra o əlavə edib ki, ruslar onun atasını, tanışlarını, yaxın dostlarını öldürüb. Vitse-prezident deyib ki, atası bir ay soyuq zirzəmidə yaşadı. Uşaqlıqdan tanıdıqları, dostları, tanışları isə ondan utandıqlarını deyiblər. Volobuyev deyib ki, mən bütün bunlara göz yuma bilməzdim. Bu səbəbdən də 30 illik karyerasından imtina edərək o, Ukrayna sıralarına qoşulub. Gazprombankda Ukraynaya qarşı PR apardığını deyən vitse-prezident bankın menecerlərindən biri Vladislav Avayevin və Rusiyanın enerji nəhəngi Novatekin keçmiş menedjeri Sergey Protesyanın bir-birinin ardınca vəfat etmələri ilə bağlı mən bunların intihar olmadığını düşünürəm deyib. Volobuyev konkret olaraq Avayevin çox şey bildiyi üçün öldürülə biləcəyinə də işarə vurub. Ukrayna prezidenti Vladimir Zelenski Indoneziyada keçiriləcək G20 samitinə dəvət alıb. Bu barədə o, özünün Twitter səhifəsində məlumat paylaşıb. Paylaşımında Zelenski bildirib ki, İndoneziyanın prezidenti Joko Widodo ona telefonla zəng edib və G20 zirvə toplantısına dəvət edib. Eyni zamanda o bildirib ki, Ukraynanın ərazi bütövlüyü və suverenliyini BMT-də dəstəkləyib. Bu arada onu da xatırladaq ki, Rusiya da G20-liyin üzvüdür. İdealara görə İndoneziya prezidentinə Vladimir Putini G20 samitinə dəvət etməməsi təklif olunsa da, o bu təklifdən imtina edib. Ehtimallara görə G20 samiti çərçivəsində Rusiya və Ukrayna prezidentləri görüşmə bilər. Zirvə toplantısı 2022-ci il noyabrın 15-i və 16-sında İndoneziyanın Bali adasında keçiriləcək. Ümid edək ki, o vaxta qədər müharibə bitər. Ermənistanın paytaxtı İrəvanda yenidən etiraz aksiyası keçirilib. Aksiyanı Gəncliyin Səsi təşəbbüsünün üzvləri keçirib. Etiraz aksiyası Valeri Bursov adına Lingvistik Universitetdə baş verib. Əraziyə çoxlu sayda polis və polisin xüsusi təyinatlı dəstələri olan qırmızı barillər sövq ediliblər. Onlar etiraz edən tələbələri saxlayaraq polis bölməsinə aparıblar. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.